Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Allah'ın selamı, rahmet ve bereketi üzerinize olsun. Gördüğünüz gibi bağlamamız gelip gördüğünüz vaziyette ben bundan hiç de razı değilim. Çünkü bu bağlamanın içerisinde bir yok, iki yok, üç yok, altı, yedi eşya olmalıdır. Ve o da bugün de ezilipse onların vaziyetinden gözüm su içmir. Neyse, açığa göre içerisinde bunun içerisinde kompüter sistemi olmalıdır, simsiz. Mikro kartlar olmalıdır ve diğer bir neçe eşya olmalıdır. Onlar hamısı burada kaset formasında modülyatör, hamısı burada ne vəziyyətdədir? Allah bilir. Bağlamanın qiyməti az çıxsın deyə elə məcbur hamısını dürtürlər bura. Bu eyni düzəltməkdən ötəri. Çiyinə keçirilir ki, kürəyi çiyini arxaya çeksin. Bu əsasən kompüter arxasında çox oturanlara lazım olur ki qozbel olurlar. Çiyinləri qabağa əyilir. Ona görə keçirirsən çiyinə ki çiyini arxaya çeksin. Gördüyünüz kimi bu rezin çiyinləri düzeltmeden ötərdi. Bunun vəziyyəti yaxşı. Geçek bu platalara. Platalar görək burada sınıb ya yox. Gördüyünüz kimi nə qədər güc düşübsə salafanı deşib keçib. İşlək vəziyyətini gərək yoxlayan. Bu kaset formasında bir dəfə bundan sifariş verdim. Yolda çatlamışdı. Bunun vəziyyəti də qənaət bəxşdir. Bu da ondan ibarətdir ki, bunu köhnə maşınlarda xüsusən istifadə oluna bilir. Köhnə magnetofonlara qoşursan, kaset əvəzinə. Bunu da qoşursan telefona və ya MP3 playerə, planşetə nəyisə ötürür. Güya kasetə, kasetdən də magnetofona, oradan da eşidirsən. Bunun da vəziyyəti yaxşı. Bu platadan iki dənə sifariş vermişdim. Bu platalarda ondan ibarətdir ki, kompüterdə SATA slotu yoxdursa, ID slotu varsa, onu çevirir SATA slotuna. Daha doğrusu, neyse. Saatanı ID'ye, ID'ni saataya çeviren konverterdir. Buradaki mikro kartlardır. Bunların da vəziyyəti mühafizə olunur bu qabların içərisində. Yəqin ki, yaxşı olar. Bu kartlardan gigabayt tutumları. Neyse, esas oldu ki kartlar gelip sonra bakaram. Simsiz stand, mouse, wireless mouse. Üzerinin plonkası da yoktu hiç. Bunu çok ucuz kıymete sipariş vermiştim. Bu, buna iki dənə batareyka gedir. Neysə, sonra yoxlayaram. Sizi çox yormuyum. Bunun da vəziyyəti
yaxşı görünür. İşləməyi bağlamaq, açmaq yəqin ki yaxşı işləyər. Burada FM modulyatordur burada da. Əylə bilən. Sonra pultu da üstündə. Bunun da üstündə plyonkası var. Bunun plyonkası var. Bu sadəcə olaraq çox ucuz olduğuna görə sifariş vermişəm. Çünki bu çox sadə playerdi. Fürsət idi bunları sifariş verdiyimə görə. Bunu da üstündə sifariş verdim. Ucuz, qiymət ucuz olduğuna. Yəni elə çox funksiyası yoxdur. Bəlkə də bu, bəlkə də yoxdur. Elə çox güman ki, mahnının adı burada görünə bilməz. Ancaq nömrəsi sıra sayı göstərilər. Və gözəl bir hədiyyə sifariş vermişdim. Suvenir kimi. Bu da heç də göründüyü kimi deyil, sadə bir şey şəkildə daha gözəl görünürdü. Bəlkə bunun üstündə plyonkası var, o belə göstərir. Hə, bunun da üstündə plyonkası var. Bu da bunun vasitəsilə burada təvəllüdü qeyd edirsən və doğum günün həftənin neçənci gününə düşdüyünü tapa bilirsən. Breloq kimi də istifadə olunur. Arxası gözəl görünür, parıltılı. Öndə plyonka, bəli, plyonkası var. Plyonkası qoparılandan sonra yəqin ki ön hissəsi də parıldayacaq. Gördüyünüz kimi plyonka soyulur, parıltılı dəmir görünür. Nəysə, düşündüyümdən, fərz elədiyimdən fərqli olaraq salamatdır. Baxmayaraq ki, qutu çox əzilmiş halda gəlib çıxıb, amma yaxşıdır. Mənə qane elədi. Əgər sizə videodan razı qaldınızsa, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin abunə yazıla bilərsiniz ki, digər videolarımız barəsində də mütəmadi xəbərdar olasınız. Həmçinin videonun sonunda bu malların sifariş olunduğu linklər və qiymətlər sizə göstəriləcəkdir. Beləliklə, bu da bizim malların siyası, aldığımız malların siyası, həmçinin qiymətlər də. Gördüyünüz kimi burada 128 MB-lıq mikrokart, 1 dollardan azca artıq, həmçinin 2 GB-lıq kart, 3 dollara yaxın, çiyinləri düzəltmək üçün vasitə, bu da 2 dollar 32 sent, mouse 3.79, təqvim. Gördüyünüz kimi hamısının qiymətləri göstərilib və FM MP3 modulyatora plata, bu təqvimi ayrıca olaraq sizə göstərmək istəyirəm. Ümumilikdə 25 dollar 84 sent olmuşdu bizim sifarişlər. Ayrıca olaraq təqvimi sizə göstərmək istəyirəm. Budur təqvim. 50 ilə əhatə edən təqvimdir ki, bunu, buna sahib olmaqla sanki öz üzərinizdə gəzdirməklə 50 illik təqvimi özünüzdə daşıya bilərsiniz. 2010-cu ildən 2060-cı ilə qədər
müddəti əhatə edir. Yəni təqvim dedikcə nə başa düşülür? İstədiyimiz ili tapırıq, ay tapırıq, üzərindəki çarxı fırlatmaqla istədiyimiz ayın istədiyimiz günü həftənin neçənci gününə düşür, onu dəqiq öyrənmək olur. Həmçinin Verilog kimi istifadə etməyə yarayır. Parıltılı metaldandı. Videoda gördüyünüz kimi belə. Yenə çox sağ olun. Allah amanında.